Müəlliflə tanışlıq. Əli Səmədli. Xalq yazıçısı Əli Vəliyev Əli Səmədlinin nağıllarına yüksək qiymət verərək yazırdı. Şifahi xalq ədəbiyyatının ən qədim növü olan nağıllar yazılı ədəbiyyatın, xüsusilə uşaq ədəbiyyatının inkişafı üçün həmişə tükənməz mənbə olmuşdu. Bu bitməz tükənməz xəzinədən səmərəli bəhrələnən Əli Səmədli uşaqlarımız üçün onlarla maraqlı nağıllar yazmışdı. Bu nağıllar yığcam və təbii süjet üzərində qurulmuşdu. Burada təsvir olunan hadisələr ideyanın, fikrin cövhəridir.